Salam əziz izləyicilər, hər kəs xoş gördük. Gördüyünüz inəklər satılır. 120 başdı, 80 başı bordalda kökəlib, hal-hazırda kəsmə yararlıdır. 40 başı isə kökətmək üçün bordağa yararlıdır. Kim istəsə, real alıcılar əlaqə saxlasın. 5 baş, 10 baş, 30 baş, 50 baş istənilən sayda satılır. Həm bordaq üçün, həm də kəsim üçün. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın.